artıq yekunlaşdırırıq. Fevralın 7-sində Azərbaycanda növbədən kənar prezident seçkiləri keçiriləcək və fevralın 6-sında bütün təbliğat, təşkilat işləri artıq bitir. Yəni fevralın 6-sı sükut günüdür. Yəni həmin günü hər hansı bir təbliğata, hər hansı bir görüşə icazə verilmir və inanıram ki, bu seçkiləri də nəzərə alsaq ki, Azərbaycanda xeyli sayda qonaqlar var. Uzaqdan, yaxından gələn belə müşahidəçilər var. Yəni onlar bu məhkəmə bu deməli seçkiləri izləyəcək və ona qiymət verəcək və bayaqlar o məhkəmədən danışdım. Yəni bilirsiniz də müəyyən instansiyalar var ki, orada yəqin ki müşahidəçilərlə bağlı və yaxud da ki namizədlərin səlahiyyətli şəxsləri tərəfindən müəyyən müraciətlər olacaq, onlara da operativ şəkildə baxmaq lazım olacaq. Yeri gəlmişəm, onu da deyim, dəyərli dostlar, hal-hazırda bizi 100-ə yaxın izləyici izləyib, bu 15 dəqiqə ərzində hər kəsi həm salamlayıram, 254 min Xural ailəsinin üzvlərinin sayını gəlin yaxın günlərdə elə Əvəz bəyin məhkəməsində bir neçə gün qalmış 255 min eləyək. Böyük bir ailədir. Hər kəsə təşəkkür eləmək istəyirəm. Abunə olun. Bu verilişi də bəyənin, paylaşın ki, daha çox dostlarımızın burada gedən söhbətlərdən həm məlumatı olsun, həm də bir-biri ilə yəni paylaşsınlar, bölüşsünlər. Deməli, dünən Qazax İcivan dövlət o şərti sərhəddə Azərbaycanla Ermənistan arasında bir görüş keçirildi. O görüşdə bizim deməli baş nazirin mavini Şahin Mustafayev, Ermənistan tərəfdən də Ermənistan baş nazirinin mavini Mihail Qriqoryan, yəni görüşdülər. Orada müəyyən məsələlər müzakirə olunub. Düzdür, mən elə başa düşdüm ki, görüşlə bağlı geniş məlumatlar verilməsə də aydındır ki, oradakı o məsələlər yəqin ki, birinci şəxslərə, rəhbər şəxslərə məruz olunacaq, ondan sonra isə cəmiyyətə müəyyən bilgilər veriləcək. Amma bu sadəcə 6-cı görüş, mən gördüyüm və bildiyim odur ki, deməli, Ermənistan tərəfi müxtəlif bəhanələr gətirir, Ermənistan tərəfi müxtəlif hilələrə əl atır və bu prosesin uzanmasına cəhdlər eləyir. Hər halda mən ümid eləyirəm ki, Azərbaycan bu dəfə ermənilərə onların o hilələri ilə bağlı hər hansı bir fürsət tanımayacaq, dəyərli dostlar. Deməli, dəyərli dostlar, bugün həm də Milli Məclis deməli sessiyaya başladı və sessiyada deməli 10 məsələ müzakirə olunurdu. Burada bugün mənim diqqətimi nə çəkdi? Bugün deməli Milli Məclisdə bir sıra məsələlərə toxundular. Deputatlar hərbi xidmət müddəti ilə bağlı fikir səsləndirdilər. O cümlədən deməli orada bütün gün ərzində ən çox müzakirə olunan məsələlərdən biri də hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsinin birinci oxunuşda müzakirəyə çağırılması idi. Komitə sədri Ziyafət Əsgərov layihə barədə deputatları məlumatlandırıb və deputat Elnur Allahverdiyev çıxış eləyib, bildirib ki, ölkəmizdə hərbi xidmətdən keçmənin klassifikasiyasının tətbiqi imkanları müzakirə olunmalıdır. Bu bir sıra dünya ölkələrində, bilmirəm indi bu hörmətli Elnur Allahverdiyev hərbi xidmətdə olub, olmayıb, amma onun çıxışına baxdım və gün ərzində də xeyli jurnalistlərdən suallar vardı, müraciətlər vardı. İndi onunla bağlı çox istərdim ki, burada dəyərli izləyicilərimiz arasında bizim köhnə hərbiçilərimiz də var, dəyərli dostlarımız da var. Bu hərbi xidmətlə bağlı deputatın səsləndirdiyi fikirlərə də həm münasibət bildirəsiz, həm də deməli öz təkliflərinizi yazasın. Mən çalışacağım indi birazdan dəyərli dostlarımız artıq baxıram bizim burada dəyərli Xural ailəsinin üzvləri yazırlar. Sevda xanımdır, Rəsum bəydir, Məmişov, Vəsalət bəydir, Emil İbadovdur və digər dostlarımız. İndi hamısının adını çəkməsində dəyərli zabit dostum Rəcəb Rəcəbov da buradadır.
Və digər dostlarımız hamısı Abbasalam Zülfüqarov və digərləri buradadırlar. Deməli, Milli Məclisdə bu məsələ bu günləri müzakirə olunub və açıq deyim ki, burada Türkiyə təcrübəsində də həyata keçirilir, bildirib, yəni Elnur Allahverdiyev, yəni Elnur Allahverdiyev, həm də bilmirdim mən, deməli, Azərbaycan-Türkiyə parlamentarası qrupun rəhbəridir, bayaqları, deməli, Çexiya parlamentinin aşağı palatasının spikeri xanım Azərbaycana gəlib və Azərbaycandan aeroportda xanımı qarşılayan həm Çexiyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri idi, həm də haqqında danışdığımız Elnur Allahverdiyev, yəni hörmətli qonağı qarşılayanlardan biri idi. Deməli, Elnur Allahverdiyev nə deyir? Deyir, tam müddət hərbi xidmət saxlamaqla aşağı müddət gradasiyalar müəyyən oluna bilər. Bu, birisi substantiv, nə bilim, gradasiya, degradasiya, bu sözləri bizdə biraz bilirsiniz necədir? O, belə sözləri səslənəndə daha, belə deyək də, o kaloritli görünür. İndi gradasiya, bilmirəm, mən 11 il təhsil alan orta məktəb və yaxud da ki, hərbiçilər bu gradasiya sözünü bilir ya yox, deyir, mən Tarix Nadir kitabını bu oxumuşam, neysə, bu son vaxtlar xeyli yeni o perinatal mərkəz birdən dönüb oldu, perinatal mərkəz, bu cür bilirsiniz, yəni yeniliklərdir, bu da inkişaf deməkdir. Deməli, hörmətli millət vəkilimiz deyir ki, alternativ imkanlar yaratmaq mümkündür. Bugün mən gün ərzində demişdim, bugün də mən verilişdən istifadə edərək, qoy əvvəl deputatın fikirlərini deyim, sonra öz fikirlərimi deyim. Əgər tutaq ki, hərbi xidmət bir il yarım, yaxud ali təhsili vətəndaşlar üçün bir il müddət təşkil edirsə, buna alternativ olaraq büdcəyə vəsaitin ödənilməsi müqabilində xidməti 2 və ya 6 ay müddətinə keçmək olar. Fikrimcə, belə bir dəyişiklik etmiş olsaq, bu bir sıra obyektiv çətinliklərin çözümündə öz müsbət rolunu oynaya bilər. Burada ilk növbədə gənclərin təhsil probleminə diqqət yetirə bilərik. Deputat qeyd edib ki, Azərbaycanda 2 dəfə gənclərin dövlət hesabına xaricdə təhsil almalarını tənzimləyən proqram qəbul olunub. Orada qeyd edilir ki, hər bir vətəndaş hərbi xidmət borcunu yerinə yetirməlidir, ancaq ali təhsil almış şəxslər bir il ərzində hərbi xidmətdə keçəndən sonra yenidən təhsilə elmi axtarış adaptasiya olunmaqda kariyerə quruculuğu baxımından müəyyən çətinliklər yaşayırlar. Çətinliklər yaşamırlar. Demək olar ki, onlar tamam əllərini üzürlər, yəni təhsildən əllərini üzürlər. Bu hissədə mən hörmətli Elnur Allahverdiyevlə tamamilə razıyam. Və burada, misal üçün, 2 aylıq hərbi xidmət proqramını keçməklə təhsilini davam etdirməyə, yaxud da kariyerə quruculuğu prosesinə qayıda bilərlər. İndi bu deputatın fikridir. Bir sözlə, burada hərbi kafedraların bərpası məsələsinə də toxunur. Biz, çox üzr istəyirəm ifadəmə görə, hər kəsdən üzr istəyirəm. Bu, ermənilərin əvvəl sovetlər dönəmində bir çox belə anlaşılmayan bir metodu vardı. Əvvəl problemi yaradırdılar, ona deyirdilər erməni komsomolu. Problemi yaradırdılar, sonra da başlayırdılar həmin problemi həll eləmək. Bizdə hərbi kafedralar var idi. Sadəcə hərbi kafedralarda olan o naqisliklər, əl-əyriliklər uzbatından biz həmin hərbi kafedraları ləğv etməyə məcbur olduq və sonradan da biz onun ağrısını xidmətə yollanan uşaqlarımızda görməyə başladıq. İndi hərbi kafedra məsələsi ilə bağlı indi kimin nə fikri olarsa yaza bilər. Sadəcə mən burada nə demək istəyirəm? Artıq Qarabağ məsələsi həll olunub. Baxmayaraq ki, müəyyən çətinliklər, müəyyən problemlər var, amma görünən odur ki, biz artıq alternativ xidmət haqqında qanunu qəbul etməliyik. Mütləq mənada, hörmətli Elnur müəllimin və digər deputatların xüsusən müdafiə təhlükəsizliyi və korrupsiya Komitəsinin üzvlərinin diqqətinə çatdırmaq istəyirəm ki, bu bilavasitə sizin üzərinizdə olan işdir. Mən bildiyim qədər o qanun layihəsi çoxdan illər öncə hazırlanmışdı. Bu Qarabağa görə onu belə deyək də müzakirələrə çıxarmırdılar. İndi artıq onu müzakirəyə çıxarmaq vaxtıdır. Hətta biraz da gecikirik. Biz onu mütləq müzakirəyə çıxarmalıyıq. O qanun artıq işləy hala gəlməlidir. O negativ hallar aradan qaldırılmalıdır. Negativ hallar aradan qaldırılandan sonra məhələ gəlir ki, hərbi komissarlıqlarla səfərbəli və hərbi xidmətə çağırış dövlət xidməti ilə də bağlı artıq eski danışanlar da olmayacaq. Yer gəlmişəm, bir neçə gündən sonra
Həmin o qurumun yaranmasının növbəti il dönümüdür. İndi növbəti verilişlərdə də biz bu məsələyə toxunacaq. Hərbi kafedralar məsələsinə gəldikdə mən hesab edirəm ki, güc strukturları mütləq mənada Elm və Təhsil Nazirliyi ilə bir yerdə bir araya gəlib tədricən bunu bərpa eləmək lazımdır. Mən keçən dəfə verilişlərin birində bəziləri elə fikirləşirlər ki, mənim işim gücüm yoxdur, mənim və yaxud da dəyərli efirli iş zorumuzun və yaxud da ki, digərlərinin otururlar saatlarla bu müzakirələri dinləyirlər. Dəyərli dostlar, burada səslənən fikirlər Azərbaycan üçün səslənilir. Mən bu söhbəti dostumu da, yoldaşımı da, tanışımı da götürüb gedib bir başqa yerdə də edə bilərəm. Amma gəlin, heç olmasa burada səslənən o fikirlərə dəyər verək. Dəyər verək və ondan faydalanaq. Mən demişdim, Elm və Təhsil Nazirliyi, Müdafiə Sənayesi Nazirliyi ilə Emin Əmrullayev ilə Vüqar Mustafayev görüşsünlər. Bundan əvvəl deyirdim ki, hörmətli Mədəd Quliyev ilə görüşsünlər. Amma indi yeni nazirdir, Müdafiə Sənayesi Nazirliyində görüşmək lazımdır. Məktəbləri təlim silahları ilə təmin etmək lazımdır. O təlim silahlarının saxlanması üçün məktəblərdə şərait yaratmaq olar. Onsuz da o məktəblər kamera nəzarətindədir. Polis nəzarətindədir, yəni ərazi üzrə, postpatrol xidmətləri özlərinə əlavə problemlər yaratmaq istəmirlər. İki gündən bir məktəbin hoqqasını eşidirik, gəh Gəncədən, gəh Xəzərdən, gəh Bakıdan, gəh Şəkidən biz müəyyən xəbərləri eşidirik. Ona görə də o hərbi kafedralar məsələsində də mən hesab eləyirəm ki, bizim əlaqədar qurumlar bir araya gəlməlidir və bu məsələlər mütləq mənada həllini tapmalıdır. Hal-hazırda bizi 150 izləyici izləyir.